Bərdədə otla dolu traktor qoşqusu yanıb. Hadisə rayonun Həsənqaya kəndi ərazisində qeydə alınıb. Kənd sakini Yasin Şirinova məxsus ot bağları traktorun qoşqusunda alovlanıb. Yanğın zamanı qoşquya yığılmış 300 ədəd ot bağlaması yanaraq külə dönüb. Bununla da kənd sakininə 1200 manata qədər ziyan dəydiyi bildirilir. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları cəlb olunub. Alov yanğın söndürənlər tərəfindən söndürülüb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV.